Salam, xoş gördük. Təşkilatçılara təşəkkür edirəm. Gözəl tədbirdir TEDx Sumqayıtda. Son zamanlar Sumqayıtın inkişafı göz qabağındadır. Mən eşitdim 70 ildir. Heç düşünmürdüm Sumqayıtın 70 yaşı var. Gənc şəhərdir. Və biz bura qonaq gələndə çox vaxtı hansısa bir inkişaf tədbirinə əlaqədar olaraq gəlirik. Ona görə məndən sorsanız, mən düşünürəm ki, Sumqayıtın gəncləri böyük bir ideya partlayışının ərəfəsindədirlər. Öz sözünü deməyə hazırlaşan şəhərdir. Potensialı ilə, gəncləri ilə nəsə istəyirlər və o istədiyini ifadə etməyə hazırlaşırlar. Bu çox xoşdur. Bizim kimi mütəxəssislərə ancaq baxıb bunu gözləmək qalır. Sizdən bir mövzu haqqında danışmaq istəyirəm. Təsəvvürünüzə gətirin ki, bir insan dəyişmək qərarını verib. Ciddi qərar verdi, oturdu. Bütün həyatında baş verən çətinlikləri, həyatında baş verən yenilikləri, istədiyini, arzuları, məqsədləri, strateji görüntülərini ortaya qoyub, qərara gəldi ki, mən dəyişirəm. Mən həyatımda dəyişiklik eləmək istəyirəm. Sual. İnsan dəyişmək qərarına gələndən sonra ilk etdiyi nə olur? Neynir o? Cavablar çox idi. Araşdırma apardıq. Gənclərin, mütəxəssislərin, biznesmənlərin, böyük şirkət quran yoldaşların, müvəffəqiyyət qazanmış iş adamlarının, bəziləri dedi ki, planlaşdırma. Oturub ciddən planlaşdırmaq lazımdır. 3 ili bölürsən, illərə, ili bölürsən, kvartallara, kvartallara bölürsən, nəyə zamanını planlaşdırırsan, büdcəni planlaşdırırsan, hansı insan resurslarını istifadə edəsən, onları planlaşdırırsan. Bəziləri dedi ki, araşdırmağa yoxdur. Mən birinci araşdıracağam, görün mən getmək istədiyim yola necə gedim, o məqsədə necə çatım, o hədəfə necə çatım. Bəzi yoldaşlar deyirdi ki, ilk öncə məndə istək yaranır və mən bu istəklərdən dəqiq məqsədimi və hədəfimi yazıram. Otururam, yazıram. Mən ingilis dilini öyrənməliyəm. Xarici dili. Daha dəqiqləşdirirəm. Yox, yox. 2021-ci ilə mən SAT-nin filan səviyyəsində olmalıyam. Dəqiq məqsədimi yazıram. Yazmasam görünməyəcəkdir. Bəzi yoldaşlar deyirdi ki, bu İçəridən bir güc olmasa məndə, iradəm olmasa, götdüyüm işi axıra çatdırmaq üçün silsiləri rıxsam da, yorulsam da, bezsəm də, eyni şey eləməkdə, o içində güc olmasa alınmayacaq. İlk etdiyim şey o iradəni işləməkdə özümdə. Çox xoşuma gələn bir cavab var idi. Tanımış biz iş adamımız mənə dedi. Dedi ki, mən ilk etdiyim şey buydu. Düzgün insanlara müraciət elədim. Onların yanında məqsədimə də gedə biləcəm. Qulub köhnə ənənələrinə canımı qutara biləcəm. Düzgün insanları seçmək. Bunun üçün mən lazımsız insanlardan həyat. Ondan sonra isə düzgün insanlara müraciət elədim. Əslində isə bizim balaca dostlarımız var təhsil müəssisəsində. Onlar mənə bir şey öyrətdilər. Mən onların verdiyi cavabı, onlar sözdən deməmişdilər bu cavabı. Mən onlarda bunu görmüşdüm və onların etdiyi işlərdən anladım. Yəni, bir balacamız var idi, rəsm çəkmək istəyirdi. Heç alınmırdı onda. Bir ay onda elə bir nəticə alınmağa başladı ki, müəllimdə təəccüblənmişdi, bizdə valideyində. Mən ona baxıb bir şey anladım. Bütün bu cavabı verən 120 yoldaşı o cavabı göstərəndə ki, biz dəyişiklik edəndən sonra neynəmək istəyirik? İlk etdiyimiz şey, hamısı hə dedi. Böyük adamlar belə. Bir insan işmək qərarına gələndən sonra İlk etdiyi şey dəyişəndən sonra necə olacağını gözünün qabağına gətirməkdir. Əgər mən avtomobil sürmək istəyirəmsə, qərar verirəmsə ki, mən avtomobil sürəcəm, mən təxəyyülümdə artıq dükanın arxasındayım. Əgər mən biznes qurmaq istəyirəmsə, mən təxəyyülümdə artıq kabinetdə oturmuşam və mənim işçilərim var. Əgər mən böyük bir korporasiya düzəltmək istəyirəmsə, mən təxəyyülümdə artıq böyük şirkətlərim var. Əgər mən insanlara sevinç bəxş etmək istəyirəmsə, mənim artıq böyük bir sirkim var beynimdə. Mən gözümün qarşısına ora çatanda necə olacağımı görürəm. Balaca uşaqlardan soruşanda,
sən gələcəkdə kim olmaq istəyirsən, onlar daha çox sən gələcəkdə nə cür olmaq istəyirsən sualına cavab verirlər. Biz böyüdükcə təsəvvür etməmiz dağılır. O təsəvvür etməni götürürük. Bizə lazım olan səviyyədə içimizdə barıt olmur. Yalnız necə olacağımı canlandırıb gözümün qabağına gətirdikdən sonra məni heç bir qüvvənin saxlaya bilməyəcəyi bir enerjiyə malik olam içərdən. Artıq heç bir çətinlik məni dayandırmır. Bəziləri üçün çətinlik dayanmaq üçün bir səbəbdir. Amma içdən yanan, barıtı olan, dəqiq nəticənin qarşısında ancaq handikapları həll eləməklə məşğuldur. O çətinlikləri aradan qaldırır. Onun üçün çətinlik bir təcrübədir. Hətta ona deyəndə ki, sənin bu yolda getməyə çətinliyin olmayacaq, ona bu maraqsız olur. Çətinliyi olmayan yol meynirəm ki, mən bildiyim şeyləri sonunda biləcəmsə, çətinlik həll etməyib, yeni bir şey öyrənməyəcəmsə, bu yol mənim nəyimə lazımdır? Yadınızdadır bu maşınlar? Siz bunlara minməmişsiniz. Bu BMW-dir. Siz bunlara minməmişsiniz. Biz indi filmlərdə görürük bunu. Alan Delon'un filmlərində. Çox məzəli maşın idi. Bizim müəllimdə biri var idi, hərbi müəllimində. Universitetdə dərs alarkən. İçinə vəzən minirdik, baxırdım, görürsün, bunu nəyə müasir sayırdılar. Bu zaman, bunun dövründə insanlar bu avtomobildən zövq alarkən bunu icad edən adamlar oturub təsəvvüründə bunu canlandırırdılar. Onların təsəvvürlərində avtomobil bu cür idi. İndi biz bunu görürük. Biz fikirləşirik ki, bu müasirdir. Bu çox lüks maşındır. Vaxt gələcəkdir. İndi onların təsəvvür etdikləri reallığa çevriləcək. Yalnız nəticəni təsəvvür edəndən sonra biz real edirik onu. Nəticə dəqiq belə olmaya bilər. Yüzlərlə pilotlar keçiriləcəkdir. Minlərlə pilotlar keçiriləcəkdir. Minlərlə risklər ediləcəkdir. Bir balaca nəticə çatmaq üçün 1000 saat riskə veriləcək. Milyonlar riskə veriləcəkdir. Alınmayan cəhdlər olacaq, insanlar işdən çıxacaq, yeni insanlar gələcək işə. Bu xəyalı beynində canlandıran adamlar bu operaya qoşulub səhnəyə çıxacaqdır. Əgər biz içdən bir barıta malikiksə, təsəvvürümüzü heç nə ala bilmir. O gözümüzdəki yanğını heç nə götürə bilmir. Əgər içdən yanğıya mani deyilsə, bizim gözümüzün qabında maniyələr olur. Yekə, iri maniyələr olur. İri, belə maniyələr olur. Nə böyründən keçmək olur, nə üstündən keçmək olur. Geri qayıtmaq lazımdır. Bu mənlik deyil. Mənə deyirlər ki, sən hüquqşünas olmalısan. Burdakının nəticəsi deyilsə, mən maniyə tapacam. Sən müəllim olmalısan. Burdakının nəticəsi deyilsə, mən dayanacam. Sən dil öyrənməlisən. Mən onu görmürəmsə, biz içimizə qulaq assaq, Tanrının bizi niyə yaratdığı o missiyanın təsəvvürünü görəcəyik. Görmürüksə, deməli, hələ də fikirləşirik ki, müəllim, hüquqşünas, biznesmen, jurnalist, rəssam, mənim deyilsə, bunların heç birinin fərqi yoxdur. Niyə belədik bunu? Bizə sual verədik. Niyə biz niyə gedirik? Gözümüz görə-görə niyə buna gedirik? Məcbur eləyirlər. Okey, bir müddətdən niyə biz nədir bizi öldürən? Nə lazım ki bu? Çox balaca bir hadisə danışım sizə. Siz onda fikrimi daha yaxşı anlatmış olacağım. Günlərin bir gün oturmuşam kabinetdə və işləyirəm, çalışıram. Qapı döyüldü, axsaqqal bir kişi getdi, nurani bir kişi. Salam müəllim. Onlar, buyurun, tədris müəssisəsində çalışırdım. Müəllim, mən istəyirəm qızımızı sizə düzəldim. Sizin müəssisəyə düzəldim. Dedim, çox yaxşı, gətirin, imtihan versin. 30 uşaqlarla bir yerdə yüksək bal topladığı şəkildə keçər. Yo, yo, müəllim, siz başa düşməlisiniz. Mən qızımı işə düzəltmək istəyirəm. Çox yaxşı, gəlsin, danışaq. Səriştələri nədir, baxaq, hansı ixtisasın sahibidir, haranı bitiribdir. Evdədir, müəllimliyi bitirib. Hansı fakültəni? Valla, müəllimliyi bitirib. Deyim, axsaqqal, gəlin, bir eləyək. Siz müəllimən dəvət edirsiniz, bizim HR görüşür.
Və biz, yox, mən bilsəm ki, siz onu götürəsiniz, mən onu gətirərəm. Bax, okey. Baxsaq, bizim qızımız ingilis dilini bilirmi? Yox, amma bilsəm götürəsiniz, mən onu kursa göndərərəm. Bax, bəs İKT resurslarından istifadə edə bilir, ağlı lövhədir, proqramlardır, onlayn resurslardır. Yox, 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 biz də evdə elə şey yox. Amma mən bilsəm ki, siz onu burada işə götürəsiniz, mən onu kursa göndərərəm. Hekayən o tərəfin başqa bir yerə. Amma mən bilsəm ki, var ha, mən bilirəm ki, bu gün mənə burada ən qədər məvacib verirlər. Sükutum, sakitliyim var, mən içimdəki obrazın dalınca getməkdən imtina edirəm. Vəssalam. Vəssalam. Biz qarantiya satırıq içimizdəki arzunu, sükuta, sakitliyə. Yaxşısı budur ki, mən sakit olum, gözə gəlməyim, çoxlu səhv eləyib irəli getməkdəndirsə, heç səhv eləyim. Göstərim sizə indi burada nümunəni. Səfa buradadır, Səfa. Səfa hanı oxuyan Səfa müğənni getdi? Getdi yoxsa var Səfanın çıxışı? Səfa indi cəhdlər eləyir. Səfa dayanmadan cəhdlər eləyir. Biz görürük ki, böyük müğənni olmaya Səfa hələ çox var. Səfa dayanmır, səhnədə hərəkətləri il, Səfa dayanmır. Səfa mənim gözümdə indi qəhrəmandır. Çünki Səfanın gözünün qabağında gördüyü bir obraz var. Səfa onun dalaşır. O dalaşır, Çində dalaşır, sizlə dalaşır, mənlə dalaşır. Bəlkə alınmayacaq, bəlkə 3 il sonra dayanacaq. Amma o dəniyir. Biz deyirik ki, biz təcrübə qazanmaq istəyirik. Təcrübənin möhtəşəm bir xüsusiyyəti var. Möhtəşəm. Biz riskə gəlirik. Möhtəşəm bir xüsusiyyəti var təcrübənin. Təcrübəyə ona görə təcrübə deyirlər ki, onun nəticəsi alına da bilər, alınmaya da bilər. Çox az ehtimal var ki, nəticə alınacaq. Alına da bilir, alınmaya da bilir. Amma niyəsə biz bir işin qulpundan tutanda istəyirik ki, o iş dərhal alınsın. Dərhal alınmasa, biz cəhdimizi saxlayırıq. Əgər o həminki təsəvvürün bir parçası olsa, sizin özünüzdən asılı olmayaraq, siz onun çıxışı olun, gecə yuxunuzda görərsiniz. Əminəm ki, universitetə hazırlaşan uşaqlar riyaziyyat həllini, məsələlərin həllini yuxuda gördüyü kimi. Bizdə belə bir şey var idi. Və əgər insanın içərisində bir alov, bir barıt varsa, o dayanmadan risklər eləyəcəkdir. Dayanmadan risk bilirsiniz nədir? Mən bir təcrübəyə əl atıram, alınmasa nəsə itirəcəm. Hər dəfə itirəcəm, dostumu itirəcəm, zamanımı itirəcəm. Əgər o təsəvvürün bir parçasıdırsa mənim atdığım cahd, addım, mən risk eləyəcəm. Xeyr, parçası deyilsə mənə zəmanət lazımdır. Zəmanət lazımdır mənə. Universiteti qutarım, İşə düzəliyim, zəmanət lazımdır. Sizə bir dənə sualım var. Aldığınız təhsil həmin zəmanətin bir parçasıdır? Yoxsa dəyişiklərə cəhdin? 8 fakültə yaza bilirik indi. Kimsə əgər 3-cü fakültəyə, 5-ci fakültəyə düşübsə, məni inandıra bilməz ki, o alovun parçasıdır. Çünki biz birinci yerdə yazdığımız o təsəvvürün bir parçasıdır. Bəlkə ikinci yerdə eyni fakültə qalır universitet dəyişməklə 7-yə, 8-ci, 3-cüyə, 5-ciyə düşmüsəmsə ehtimal azalır. Sual ondan ibarətdir. Təhsildə etdiyiniz bu risk özünü doğruldub, yoxsa siz 4 ili zəmanət üçün oxumusunuz? Təhsilsizlik riskdir. Hamı bilir bunu. Hər kəs. Hər kəs bilir. Təhsil almalısa riskə gedirsən. Gələcəyini risk altında qoyursan. Ona görə bugün valideynlər uşağın təhsilinə pul yatırırlar ki, sabah təhsilsizliyində pul itirməsinlər. Çox böyük riskdir. Yadımda qalıbdır. Milli Tədqiqatlar Universitetinin İnsan Resursları İdarə Edilməsi Departamentinin professoru Varşavskaya, Elena Varşavskaya'nın apardığı araşdırmaya görə 29 yaşına qədər olan təhsilsiz gənclərin yalnız 20% özünə iş tapa bilir. Bugün təhsilsiz gənclərin 80%
iş tapa bilmir. Həddən artıq çətindir. Təhsilsizlik riskdir. Çox böyük riskdir. Amma bundan da böyük risk var. Sizcə hansıdır bu? Təhsil təhsilsizlikdən daha böyük riskdir. Mən üzərimə heç bir bilik yükü götürməməklə təhsilsizlik riski götürürəm. Mən üzərimə lazım olmayan bilikləri götürməklə isə iki qat yük götürmüşəm. Çünki sabah o bilikləri təmizləyib, təmizləmək başqa bir problemdir. Əgər aldığımız təhsil bizim təsəvvürümüzün, xəyalımızdan bir parçanın 15 ildən sonra özümüzü görmək istədiyimiz siluetin formalaşmasına xidmət eləmirsə, təhsil riskdir. Sual ondan ibarətdir ki, risk qaçılanmı yoxsa yox? Xeyr. Söhbət təhsildən gedirsə, risk heç vaxt sizdən icazə almır. O sizin yanınızdadır. Siz lazım olmayan təhsil almaqla yalnız bu riski görməzdən gəlirsiniz. Vəssalam. Bütün nağıl bundan ibarətdir. Və nəticə etibarilə biz xaricdən mütəxəssis axtarırıq. Onlar gəlsinlər, daha artıq məvacibli işi götürsünlər. Biz isə çoxlu bilgimiz var. 2 universitet qutarmışıq, 4 diplomumuz var, amma taksi sürürük. Hələ də bizə iş verən yoxdur. Sən Allah, kimsə qıraqdan gəlib sənin hansı təsəvvürlərinə malik olduğunu və ona görə sənə iş verməlidirmi? Bir dənə ömrüm var, bitir. Bitmək üzrədir, zaman gedir. Sənin vaxtın riskə sərf olunmalıdır. Aldığın təhsilin, formalaşdığın təhsilin, xəyallarına xidmət eləyən təhsilin meydana gəlməsi üçün nəzərdə tutulan riskə. Super ifadədir. Risk edin, qorxmayın. Onda həm təcrübə qazanasınız, həm də müvəffəqiyyət. Çox sağ olun.